Salam, mən Pinar Səfərova, Azərbaycan Tibb Universiteti Fizioterapiya və Tibb Reabilitasiya ixtisasının məzunuyam. Universitetdə təhsil aldığım illər ərzində insan orqanizmi, onun bərpa prosesi, reabilitasiya üsulları, müasir fizioterapevtik texnologiyalar haqqında dərin biliklər qazanmışam. Hal-hazırda yeni klinikamı fizioterapiya şöbəsində fizioterapist olaraq fəaliyyət göstərirəm. İnsanlara ağrısız həyat bəxş etmək, müxtəlif xəstəliklərdən sonra orqanizmin bərpasını sürətləndirmək, hərəkət fəaliyyəti artırmaq, bir sözlə həyat keyfiyyətini yüksəltmək bizlərin işidir. Müxtəlif yaş qrupundan olan pasiyentlərlə travmadan sonra reabilitasiya, habelə ortopedik, nevroloji, kardioloji reabilitasiya proqramları üzrə fərdi şəkildə insanlarla çalışırıq. Yeni robotik reabilitasiya mərkəzi Cənubi Qafqazın ən böyük reabilitasiya mərkəzidir. Robotik reabilitasiya mərkəzi ölkəmizdə fizioterapiya sahəsində yeni yanaşmanı təmin edir. Burada tibbi biliklər müasir innovasiyalar ilə birləşir. Bizim əsas məqsədimiz insanlara ağrısız həyat bəxş etmək, onların gündəlik həyat fəaliyyətini bərpa etmək, bununla yanaşı müasir innovasiyaları bu sahədə öyrənib onları tətbiq etməkdir.